Dünyada saniye ölçən əqrəbi arxaya işləyən yeganə saatı onun düzəltdiyi məlum idi. Amma emalatxanaya girəndə qarşılaşdığımız şüar bizi bir qədər də təəccübləndirdi. Düzəlməyən saatların təmiri. Necə? Bunu məşhur saatsız Hacı Fətəliyevin özü izah edəcək. Saatda elə şeylər göstərərəm ki, dedilər, ola bilməz. Hətta mən deyəndə ki, mən belə bir saat düzəldərəm, saniyə geri işlədir, əqrəb qabağa güldülər. Mən onu düzəldib gətirəndə hamısı mat qaldı. Mənə saat gətiriblər. 150 ilin saatinin içinin yarı hissələri yoxdur. Mən onun yarı hissələrini yığmışam, saat işləyib vermişəm. Yarı hissəsi yoxdur, onu başqa-başqa detallardan yığıb, saatı yığıb işlətmişəm, vermişəm. Nə dərəcədə işləmişəm ki, onun hamısını gətirib vilkiya kimi çatdırmışam ki, vilka da işləyib. Hacı Fətəliyev bu peşəni seçdiyinə görə özünü xoşbəxt sayır. Deyir ki, ölkə başçısından tutmuş sadə vətəndaşa kimi hər kəs onu yaxşı tanıyır. Mən cənab prezidentlə görüşəndə, 2004-cü ildə görüşəndə mənə dedi, ay Hacı kişi, sənin səsin sorağın bizim prezident aparatını götürüm. Hamı səndən danışır, sənin düzəltdiyin saatlardan ki, gözəl sənətkardır. Abiq Şərifovdur, Noruz Məmmədovdur, prezident aparatının rəhbərliyi, çoxları saatlarını məsələn göndərirlər. İmkanlı bir müştərinin 35 min dollarlıq saatini 100 dollara düzəltdiyindən də söhbət açdı. Dediyinə görə belə bahalı saatin təmiri müqabilində ən azı 3 min dollar verilməlidir. Sovet dövründə isə saat təmiri üçün zəhmət haqqı başqa metodla ödənilirmiş. Sovet hökumətinin vaxtında qiymət cədvəli verirlər. Saatin qiymətinin 10%-ni almalısın. Təmirə 10%-ni almalısın. İndi saat var 50 min manatdır. Gənc yaşlarından Yahudi əsilli bir ustanın yanında şagird duran sənətkar üçün peşənin ayrı bir fəlsəfəsi var. Pulu həmişə qazanmaq olar, sənəti yaxşı öyrən. Ustasının hazırda Amerika Birləşmiş Ştatlarında yaşadığını deyən saatsız onun Bakıda yaşamasını arzulayır. Deyir ki, bir şagird kimi onun qulluğunda durmaq ən böyük arzularındandır. Nigar İsmayıl qızı, Səbih Mustafayev, ATV Xəbər.